Bu il təxminən 5000-ə yaxın subbakalavr ali məktəbə qəbul olub. Dövlət imtahan mərkəzinin direktorlar şurasının sədri Məlikə Abbasadə jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə bu il subbakalavrların qəbul göstəricisi əvvəlki illə müqayisədə az olub, hansı ki, keçən il bu rəqəm təxminən 5300 idi. Bu il qəbul göstəricisi nisbətən azdır. Amma ikinci yerləşdirmedə onların şansları yenə də var, müvafiq ixtisasları seçərək müsabiqədə iştirak edə bilərlər.